Bismillah. İnnel hamdalillah. Nahmeduhu ve nestaînuhu ve nestağfiruh. Ve na'ûzu billahi min şurûri enfusina ve min seyyiâti a'mâlinâ. Men yehdihillahu fela mudille leh ve men yudlil fela hâdiye leh. Ve eşhedü en la ilahe illallah vahdehu la şerîke leh ve eşhedü enne Muhammeden abduhu ve resûluh. Emma ba'd. Aziz ve değerli kardeşler, İlk önce Allah Subhanahu Teala'dan istedim ki Allah Subhanahu Teala bu meclisi hayırlı ve bereketli eylesin. Ve Allah Subhanahu Teala evlenenleri hem bu dünyada hem ahirette hoşbaxt eylesin. Ve Allah Teala onların izdivacını, onların evliliğini bereketli eylesin. Allah Subhanahu Teala onlara tek Allah'a ibadet edeyen ve Peygamber sallallahu aleyhi ve selleme tabi olan zürriyet bəxş eləsin. Ve həmçinin də qohumlarını da, yaxınlarını da yəni təbrik edirəm. Ve əlbəttə yəni ailə həyatı qurmaq həqiqətən böyük nemətlərdəndir. Yəni müsəlmanın ailə həyatı qurması, evlənməsi böyük bir nemətdir. Ve nə qədər bu nemət büyüktür ve ne kadar Allah katında değerlidir, bir o kadar da insan bunu korumağa həris olmalıdır. Yani bu nimetin qədrini bilmeye ve bu nimeti korumağa həris olmalıdır. Ve ne kadar da insan nimeti korumağa həris olarsa, ne kadar bu nimeti değerli tutarsa, qədrini bilərsə, bir o kadar da nimet üzerinde davamlı olar. Bir o kadar da insanın üzerinde nimet, yani nimet davamlı olur. Ve yani aile hayatı kurulması elbette yani Allah Subhanahu Taala'nın İslam şeriatinde koyan güzelliklerden bir güzelliktir. Ümumiyyətlə İslam şeriatinin bütövlükte her sahesinde yani insanlara güzelliği emredir ve çirkin işlerden çekindirir. Ve Allah Subhanahu Taala'nın bize emir ettiği bütün emirler ve hemçinin bize qadağan ettiği bütün qadağanlarda güzellik var, insanlar için menfaat var, insanlar için fayda var. Bunların hamısı insanın özüne qayıdır. İnsanın özüne qayıdır. Ve buna göre de Müslüman, mümin kimse İslam şeriyetine, İslam'ın, Allah'ın ve Resulunun emirlerine ve qadağanlarına bütövlükle əməl etməlidir. Bütövlükle əməl etməyə həris olmalıdır. Bütövlükle qəbullanmalıdır. Bəzi şeyleri qəbul edib, bəzi şeyleri etməmək bu, yəni doğru deyil. Ona göre de Allah Subhanahu taala Quran-ı Kerimdə buyurur ki: "Ya eyyuhəllədinə əmənu duxulu fis-silmi kəffə." Ey iman gətirənlər, İslam'a bütövlükle daxil olun. İslam'a bütövlükle daxil olun. Yəni İslam'ın bütün emirlerini yerine getirip ve hemçinindeki qadağan ettikleri, qadağan olunan şeylerinden çekinin. Yani bazılarını yerine getirip bazılarından çekinmek yok. Bütövlük olmalıdır. Eğer Müslümansansa, eğer Allah'a teslim olmuşsansa, onda Allah'ın dinini de yani bacardığın kadar ve bildiğin kadar yani buna əməl etməlisən ve öğrenmeye, İslam şəriətini öğrenmeye həris olmalısan. Və əlbəttə ki, insan bir şeyə əməl etdiyi zaman və yaxud da ki, bir şeydən çəkindiyi zaman bunu bilməlidir. Bunu bilməlidir, bunun barəsində öyrənməlidir, bunun barəsində elmi olmalıdır ki, insan o şeyi əməl etsin və yaxud da ki, qadağandan çəkinsin, əmri yerinə yetirib və qadağandan çəkinsin. Bunun üçün insanın elmi olmalıdır, şəri elmi öyrənməlidir. Allah'ın dinini öğrenmelidir, Allah'ın kitabını öğrenmelidir. Bəzən görsən ki, yani insan elə şeylərə vaxt sərf eləyir ki, halbuki belə şeylərə vaxt sərf olunması insana bəzi dünya mənfəətlərini gətirə bilər. Amma görsən ki, insan Qur'an-ı Kerimi oxuya bilmir və yaxud da ki, Qur'an-ı Kerimi oxumağı öyrənmir və yaxud da ki, Qur'an-ı Kerimi öyrənməyə vaxt ayırmır belə. Bəzən insanlar olur ki,
Yəni görürsən, böyük bir məbləğlər, böyük bir vaxtlar sərf edirlər ki, xarici dilləri öyrənmək üçün. Amma görürsən, müsəlman, özünə müsəlman deyən kimsə Allahın kitabını öyrənməyə həris olmur. Allahın kitabını oxumağa həris olmur. Və insan var ki, bəzən görürsən, desən ki, hansısa bir xarici ölkədə, Rusiyada, Amerikada, hansısa Avropa ölkəsində sənə aylıq 10 min dollar maaş verəcəklər, amma sən onların dilini öyrənməlisən. İngilis dili, rus dili, fransız dili öyrənməlisən. Yəni, insan vaxtını sərf eləyir bundan ötəri. İnsan malından keçir, vaxtından keçir ki, öyrənsin. Amma baxın, yəni Quran-ı Kərimi öyrənməkdə insana nə qədər savablar var. Həm dünya, həm qəbirdə, həm ahirətdə, qiyamətdə savabları var. Yəni, sənin üçün xeyirdir. Yəni, Quran-ı Kərimin öyrənməsi insana, Quran-ı Kərimi oxumaq, öyrənmək insana dünyada ikən hidayətdir. İnsanın doğru yol üzərində sabit qalmasının səbəblərindəndir ki, insan Quranı oxuyub ona əməl eləməsi, tədəbbür eləməsi, Allahın ayələrini başa düşməsi, Quran-ı Kərimdə olan hökmləri başa düşməsi, bunlara əməl eləməsi və bu Quran-ı Kərimə dəvət eləməsi. Yəni, bu hamısı insanın hidayət olması üçün və hidayətin üzərində sabit qalması üçün səbəblərdəndir ki, insan Quran-ı Kərimi oxumaqla, öyrənməklə bunlara nail olur. Və həmçinin insan üçün şəfadır. İnsan üçün şəfadır həm qəlbinə, həm mənəvi olaraq. Yəni, Quran-ı Kərim insana şəfadır. Və insan Quran-ı Kərimi öyrəndiyi zaman ona şəfa olur. Və həmçinin Quran-ı Kərim insana savab gətirir, əcir gətirir. Bol savablar əldə edirsən, çoxlu savablar əldə edirsən. Və Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki, qiyamət günü oruc və Quran sahibinə şəfaatçilik edəcək. Oruc və Quran sahibinə şəfaatçilik edəcək. Yəni, şəfaatçilik edəcək nədir? Yəni, onu əzabdan qoruyacaqlar. Onun əzabdan qurtarması üçün, qurtulması üçün vasitə olacaqlar, səbəb olacaqlar. Və Quran deyəcək ki, ey Rəbbim, mən onu gecələri yatmaqdan alıqoydum. Onu əzabdan qorub. Və oruc da deyəcək ki, ey Rəbbim, gündüzləri yeməkdən, içməkdən, şəhvətdən onu alıqoydum, onu əzabdan qorub. Və yenə Peyğəmbər sallallahu əleyhi və səlləm başqa hədisdə buyurur ki, yəni mömin kimsə qəbrə qoyulduğu zaman Quranı onun başı tərəfindən gələr. Quran onun başı tərəfindən gələr. Verdiyi sədəqələri əlləri tərəfindən gələr. Və məscidə yeriyərək getməsi ayaqları tərəfindən gələr. Və onu əzabdan qoruyarlar. Və onu əzabdan qoruyarlar. Yəni, baxın, insana yəni, sadəcə dünyada yox, hətta qəbirdə və hətta ahirətdə, yəni cənnətdə belə faydası var. Quran-ı Kərimi insanın öyrənməsi, oxuması, buna həris olması. Həqiqətən eyibdir. Eyibdir ki, insan 10 ildir, 15 ildir İslamdadır, amma Quran-ı Kərimi oxuya bilmir. Eyibdir. İnsan öyrənməlidir. Quran-ı Kərimi öyrənməyə və öyrətməyə həris olmalıdır. Və Quran-ı Kərim oxunan evdən şeytanlar uzaq durar, şeytanlar qaçar, sehirbaz sehrini edə bilməz. Yəni, bunlardan qorunmaq üçün səbəbdir. Yəni, bu qədər səbəbləri qoyub, insan başqa səbəblərə, başqa şeylərə yönəlməli deyil. Sənin qorunmaq üçün, ailənin qorunması üçün, övladlarının qorunması üçün Allah Tala sənə kitab göndərir. Sən sadəcə bu kitabı oxuyursan, öyrənirsən, əməl edirsən, tədəbbür etməyə, başa düşməyə çalışırsan və öyrədirsən, Allah Tala səni və ailəni qoruyur. Allah Tala səni və ailəni qoruyur. Və Peyğəmbər sallallahu əleyhi və səlləm səhihdə buyurur ki, "Yuqalu li sahibil Qur'an iqra vartaqi kəma kuntə turattil fi dunya." Yəni Quran-ı Kərimi oxuyan kimsəyə qiyamət günü deyiləcək ki, oxu və ucal. Oxu və ucal. Dünyada ikən oxuduğun kimi, yəni dünyada ikən oxuduğun sonuncu ayəyə qədər. Yəni, necə ki, dünyadaykən oxuyurdun, ahirətdə oxuyub ucalacaqsan. Ayədən, daha doğrusu hədistən başa düşülən nədir? Dünyada ikən oxumayan kimsə qiyamətdə və yaxud da ki, cənnətdə ucalmayacaq. Yəni, ona bu söz deyilməyəcək ki, oxu və ucal. Kimə deyiləcək? Oxuyan kimsəyə. O kimsə ki, dünyada onu oxuyurdu, onu öyrənirdi, öyrənməyə çalışırdı və həmçinin əməl edirdi Quran-ı Kərimin əmirlərinə və qadağanlarına.
əməl edirdi və insanlara bunu tövsiyə edirdi, insanlara bunu öyrədirdi, insanları Quran-ı Kərimi öyrənməyə dəvət edirdi və bu əzəmətli bir ibadətdir və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yəni hər hərfinə savab var. Baxın, əlif, ləm, mim, harfun. Yəni əlif, ləm, mim deyirsən, bu yəni hərəsi bir hərfdir. Bunların hərəsi öz-özlüyündə bir hərfdir. Hər hərfə 10 savabdır. Yəni görsən bir səhifədə nə qədər savablar itirirsən. Nə qədər boş-boş şeylərə vaxtımız gedir. Nə qədər boş-boş xəbərləri, nə qədər sosial şəbəkədə olan boş-boş faydasız insanların faydasız sözlərini oxuyuruq. Amma halbuki həmin vaxtı sən Quran-ı Kərim oxumağa bir səhifə deyirəm. Bir səhifə gündə oxumağa vaxt ayırsan, görsən nə qədər savab əldə edirsən. Bir səhifədə görün nə qədər hərflər var, hər hərfə 10 savabdır. Bu əcirdir. Sənin üçün hidayətdir, sənin üçün şəfadır. Sənin həm qəlbini həm zahirini islah eləyir. Evinə bərəkətdir. Övladların islah olması üçündür. Və görsən ki, qardaş olur, deyir ki, övlad islah olmur və yaxud da ki, uşaqlar belədir. Yəni, insan saatlarla oturub, saatlarla telefonun qabağında oturub, döyüşçülərə baxanda uşaqlar necə olacaq? Saatlarla buna vaxt sərf eləyir. Belə şeylərə, prikollara və yaxud da ki, gülməli şeylərə və yaxud da ki, görsən ki, kiminsə döyüşünə baxır, MMI döyüşçülərinə, nə bilim, nəyəsə baxır, saatlarını keçirir, sonra da uşaqdan tələb eləyir ki, niyə Quran oxumusan? Sən oxuyurdun ki, oxusun. Sən oxuyursan ki, oxusun. Yox. Sən oxumursan ki, o da elə olur. Ona görə uşaqlar böyüklərdən təsirlənir, böyüklərin tərbiyəsindən götürürlər. Onlar, böyüklər necə olsa, valideynlər necə olsa, uşaqlar da o cür olurlar. Nə qədər sən salih əməl üzərində olsan, nə qədər sən yaxşı əməl üzərində olsan, nə qədər sən vaxtını gözəl şeyə keçirsən, görəsən ki, heç deməyəsən, uşaq gedib Quranı götürüb oxuyacaq. Çünki uşaq evdə səni görmür Quranı götürəni. Sən görür ki, oturub telefonda faydası şeylərə baxırsan. Və uşaq da elə gedir. Ona görə diqqətli olmalıyıq. Onların bizim üzərimizdə məsuliyyəti var. Övladların bizim üzərimizdə yəni bir haqqı var. Və bu haqqları qorumalıyıq. İbn Qayyim Rahimullah Tuhfatul Mevlud fi Ahkamul Mevlud kitabında buyurur ki, Allah Subhanahu taala qiyamət günü övladdan atanın haqqını soruşmamışdan öncə atadan övladın haqqını soruşacaq. Atadan övladın haqqını soruşacaq. Ki sən ona doğru düzgün tərbiyəni verdinmi? Sən onu İslam tərbiyəsi üzərində tərbiyələndirdinmi? Sən ona şirkin ən böyük günah olduğunu dedinmi? Sən ona namazı əmr elədinmi? Namazını qılmasını, namazını vaxtında əda eləməsini və namazları üzərində sabit qalmasını əmr etdinmi? Bir gün namazını gecikdirdiyi zaman ona görə qəzəbləndin mi ona? Onu soruşacaq. Baxın, sələfilərdən birisi deyir ki, atam deyir ki, mənə ömrüm boyu bircə dəfə şillə vurdu. Onda da deyir ki, cəmaat namazını tərk eləmişdim ona görə. Cəmaat namazını tərk eləmişdim ona görə. Və deyir ki, mən həyatım boyu cəmaat namazını tərk eləmədim. Baxın, bir dənə şillənin yəni insana olan faydası, insana olan tərbiyəsi. Çünki o, Allahın əmrini pozduğuna görə və yaxud da ki, Allahın haqlarını pozduğuna görə vurulan bir şillə idi. Ona görə faydası olur. Amma sən bəzən faydasız şeylər üçün qəzəblənəndə artıq faydalı şeylər kənarda qalır. Yəni, stəkanı saldı, sındırdı və yaxud da ki, nəyisə dağıtdı. Yəni, bunlar üçün qəzəblənəndə artıq ibadətin zay olunmasına görə və yaxud da ki, ibadətin tərk olunmasına görə olan qəzəb artıq son planda qalır. Ona görə uşaqları tərbiyələndirdiyi zaman da insan belə şeylərə diqqət eləməlidir. Və hər bir kimsənin, hər bir özünə müsəlman deyən kimsənin
salih əmələ ehtiyacı var. Yəni insan müsəlman deməklə can qurtarmır. Əgər belə olsaydı nə gözəl olardı. Yox, müsəlman deməklə iş bitmir. Allah Subhanahu taala Quran-ı Kərimdə buyurur ki: "Və men əradəl əxirətə və səa ləhə səyəhə." Kim axirət diyarını istəyərsə və onun səyini göstərərsə, çalışqanlığını edərsə. Deməli nədir? İnsan axirəti istəyirəm, cənnəti istəyirəm, Allahın razılığını istəyirəm deməsi kifayət deyil. Həmçinin də nə eləməlidir? Əməl eləməlidir. Mütləq əməl olmalıdır. Mütləq. Əhl-i sünnə və cəmanı digər bütün azmış firqələrdən ayıran xüsusiyyət nədir? Əməl imandan ayrılmır. İman gətirdinsə, əməl eləməlisən. Əməlin olmalıdır. Axirət üçün, özün üçün, cənnəti qazanmaq üçün əməl etməyə həris olmalısan. Və əməl etmək dedikdə insan yəni bacardığı qədər, bildiyi qədər, taqəti çatdığı qədər bildiyinə əməl etməlidir. Yəni bilirsən ki, bu vaxt deyək ki, vaxtın boşdur, Allahı zikr elə, dualar elə və həmçinin istiğfarda ol. Ümumən, çalış ki, daima yəni, əməl üzərində olasan. Ona görə, yəni, həqiqi əməl edənlər kimlərdir? Yəni, vaxtını ibadətlə dolu keçirən kimsələr. Nəsiyyət vaxtı gələndə nəsiyyət eləyir. Zikir vaxtı gələndə zikir eləyir. Tövbə vaxtı gələndə istiğfar eləyir. Günahdan çəkilmə vaxtı gələndə günahdan çəkilir. Müsibət vaxtı gələndə səbr eləyir. Daimi ibadət üzərindədir insan. Və yenə Allahdan istəyirəm ki, Allah Tala yəni evlənənləri xoşbəxt eləsin. Onların izdivacını bərəkətli eləsin. Allah Tala evlənməyən subaylara da ailə həyatı qurmağı nəsib eləsin. Subhanakallahumma və bihamdik. Əşhədu an la ilahə illə ənt. Əstəğfiruka və ətubu iləyik.